Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in əmmə ba'd. Deməli, Şərh-ü Sünnə Bərbəhari kitabının şərhinə davam edirik. Keçən dərs biz sahabələrin fəzilətindən danışdıq və cənnətlə müjdələnən sahabələr haqqında kimlərdir və həmçinin xəlifəlik barəsində 4 xəlifə və onların fəzilətinə dair ayətlər və bu kitab dedik ki, əqidə kitabıdır. Şərh-ü Sünnə olmağına baxmayaraq Sünnənin şərhi, yəni əqidənin şərhidir əslində. Əbu Muhammed Həsən ibn Ali el-Bərbəhərinin yazdığı Şərh-ü Sünnə kitabıdır və müəllifin vəfat tarixi el-Bərbəhərin 329-cu ildir, yəni miladi, hicri 329-da. İmam Əhmədin tələbələrinin tələbəsi olub. Və növbəti məsələyə keçirik. Bu məsələdə deyir müəllif ki, وَالسَّمْعُ وَالطَّاعَةُ لِلْأَئِمَّةِ فِي مَا يُحِبُّ اللّٰهُ وَيَرْضَى. Deyir ki, əmr sahiblərinə Allahın sevib və razı qaldığı məsələlərdə itaat eləmək və mən valiyə xilafətə bi-icma'in nas alayhi və ridahum bihi fəhuve əmirul müminin. İnsanların ittifaqı ilə əgər xəlifə seçilibsə, o zaman ona o əmirül müminindir, möminlərin əmri sayılır və heç kəsə deyir, icazəli deyil ki, bir gecə də olsa özünü əmir sahibindən kənar, beyyətsiz hiss eləyərək, bunu etiqad eləyərək gecələməsi icazəli deyildir. İstəyir, deyir, yaxşı olsun, istəyir, asi fasıq olsun. Bərran kənə əv fəcirə. Fərqi yoxdur. Və bu məsələnin şərhi gəlir. Şeyx Fovzan Həfizəhullah buyurur ki, Əhl-i Sünnə və cəmaatın üsullarından biri də odur ki, yəni kitab və sünnəyə dayanan üsullarından biri də odur ki, əmr sahiblərini, müsəlmanların əmr sahiblərinə itaət və necə ki, bunu Allah Teala Quran-ı Kərimdə buyurur ki, Yə əyyuhəl-ləzīnə əmənu ətiyullaha və ətiyur-rəsul və ulil əmri minkum. Ey iman gətirənlər, Allaha və onun rəsuluna itaət eləyin və sizlərdən olan əmr sahiblərinə. Və minkum, yəni sizlərdən olan, yəni müsəlman əmr sahiblərinə itaət nəzərdə tutulur. Necə ki, Allah Rəsulü sallallahu aleyhi və səlləm buyurur ki, Usikum bi təqvallah, sizə təqvalı olmağı tövsiyə eləyirəm və səmi və ta'a və in təəmmər aleykum abdun. Hətta qul belə başınıza, sizin üzərinizə bir hakim olarsa, eşidin, itaət eləyin. Və başqa bir hədisdə, əgər həbəşi bir qul sizin üzərinizə hakim təyin edilərsə, eşidin, itaət eləyin və digər bir hədisdə də gəlib ki, hətta ayaqları, əlləri kəsik olsa belə, yəni şikəst birisi olsa belə, rəhbərdirsə artıq ona itaət etmək vacibdir. Və Allaha və Rəsuluna itaət mütləqdir, mütləq şəkildə. Amma rəhbərlərə itaət nədir? Qeydləndir. Yəni, hər bir şeydə itaət deyil, belə deyil. Ancaq itaətdə, yəni Allah'a asilikdə itaət heç kəsə olunmaz. Asilik məsələlərində itaət edilmir. Kim olursa olsun, heç kəsə itaət edilmir. Çünki Allah Resulü sallallahu aleyhi və səlləm buyurur ki, La ta'ətə li məxluqin fi məsiyyətil xaliq, xaliqə asilikdə məxluqa itaət edilməz, deyir Resulullah sallallahu aleyhi və səlləm. Və başqa bir hədisdə deyir, itaət ancaq məruf şeylərdədir. Yəni, xeyir şeylərdədir, yəni haram olmayan şeylərdədir itaət məsələsi. Və deyir, وَلَيْسَ مَعْنَ ذَلِكَ إِذَا أَمَرَ وَلِيِ الْأَمْرِ بِمَعْسِيَةٍ مِنَ الْمَعَاسِ أَنَّهَا تَنْخَلِعَ إِمَامَتُهُ. Və bu da o demək deyil ki, yəni bir əmr sahibi bir asiliyi əmr etsə, bəllidir ki, asilikdə itaət yoxdur. Asiliyi əmr etsə, onunla onun əmriliyi də gedir. Yəni, o artıq müsəlmanların əmr sahibi sayılmır. Bu o demək deyil, deyir. Deyir, bu asilikdir, bəli, asilik eləyir, amma deyir, yenə də onun yəni, rəhbərliyi yerində qalır, sadəcə o asiliyində ona itaət edilməz. Və sonra müəllifin bu sözü وَمَنْ وَلِيَ الْخِلَافَةَ بِإِجْمَعِ النَّاسِ عَلَيْهِ وَرِضَّاهُمْ. İnsanların icması ilə, ittifaqı ilə bir insan artıq rəhbər seçilibsə, insanların razılığı ilə o artıq əmirül müminin sayılır. Burada məsələ nədir? Necə hakim seçilir?
şəriətdə hakimin seçilmə məsələsi, hansı yollarla seçilir, necə seçilir? O məsələyə toxunur. Və birinci deyir, Şeyx Fovzan burada şərh edir. Hədə bəyan bimə tənaqid bihil imamə. Yəni imamlığın, rəhbərliyin seçilməsi məsələsi gəlir və deyir, birincisi, əslində iki yoldur. İki yolla hakimlik seçilir, rəhbərlik. Bir də üçüncü yol var. Onların hamısını zikr edəcək. Birincisi odur ki, müəllifin zikr etdiyi kimi müsəlmanlar seçir. Müsəlmanlar rəhbəri seçir. Və necə ki, yəni, Əbu Bakır radiyallahu anhu seçiləndə insanlar yığıldılar şura, düzdür? Və Əbu Bakırın xəlifə olmasına işarələr var idi hədislərdə. Peyğəmbər sallallahu aleyhi ve sellemin onun haqqında işarələri var. Misal üçün, namazda imam təyin etməsi özündən sonra və cəmaat da dedilər ki, Allah Rəsulu onu bizə, dinimizi ona etibar elədi. Dini məsələlərdə onu önə çəkdi. Dinindən razı olaraq onu önə çəkdi. Dünyamızdan razı olmayacaqmı? Və ya bir qadın gəlir Əbu Bakır Allah Rəsulunun yanına sallallahu aleyhi ve sellem və ona suallar verir və sonra Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, yenə gələrsən, deyir, birdən gələrəm, sən olmazsan, onda kimə yaxınlaşım? Deyir, mən olmasam, deyir, Əbu Bakıra yaxınlaşarsan. Yəni, özündən sonra Əbu Bakır. Yəni, bu cür hədislər və həmçinin mənə kağız qələm gətirin, belə bir hədis də var. Peyğəmbər sallallahu aleyhi ve sellem Ayşəyə deyir ki, Ayşə və Abdurrahmana, kağız qələm gətirin, orada yazacağım. Sonra deyir, ya da lazım deyil. Lazım deyil. Onsuz da deyir, Allah artıq istəyib və insanlar da Əbu Bakırdan başqasına razı olmazlar. Allah və insanlar, sonra insanlar Əbu Bakırdan başqasına seçməzlər. Və bunlar hamısı işarələrdir ki, Əbu Bakır radiyallahu anhu Peyğəmbərdən sonra xəlifə olmasıdır. Və yenə də nədir? Əhl-i həl vəl aqd deyirlər. Onlar təyin eləyir. Müəyyən insanlardır. Hər kim gəldi də rəhbəri seçmir. Qadınlar, uşaqlar, kim gəldi yox. Rəhbəri də seçmə şəriətdə nədir? Əhl-i həl vəl aqd deyilən, yəni işlərlə, belə deyək, işlərdən başı çıxan adamlardır, xüsusi adamlardır. Onlar müşavirə eləyir, onlar rəhbəri seçirlər. Bu birinci hal. Əhl-ül həl vəl aqd deyilən alimlər, necə ki, sahabələr Əbu Bakırı seçdilər və ya ikinci hal, Əbu Bakırın özündən sonra özü təyin elədi Ömərin xəlifə olmasına. Bu da şəriətdə ikinci icazəli olan haldır. Bir xəlifənin özündən sonra xəlifə təyin etməsi. Bu da şəriətdə icazəlidir. Necə ki, bir xəlifə bugün əmirlər təyin eləyir, rəhbər, müəyyən rayonlara deyək, indi icra başçıları müasir dövrdə və əvvəllərdə nətər idi? Xəlifə əmirlər təyin eləyirdi müəyyən yerlərə. Və həmçinin də özündən sonra da təyin eləyir ki, məndən sonra budur. Və bu da keçərlidir şəriətdə. Üçüncü yol nədir? Üçüncü yol, yəni güclə devirib hakimiyyəti ələ keçirmək. Bu yol icazəli yol deyil. Bu yol icazəli yol deyil, çünki olmaz, bu doğru bir şey deyil. Amma birdən baş verərsə, birdən biri gəldi və ələ keçirdi hakimiyyəti, artıq güc, qüvvət ondadır və buna artıq ordu bunun əlindədir, hamısı bunun əlindədir. O zaman artıq hakimiyyət bunun əlinə keçdisə və güc, qüvvət artıq bundadırsa, bəli, o zaman o rəhbər sayılır və ona itaət olunur. Yəni, ibtidəyən icazəli olmayan bir məsələdir, amma baş verdisə artıq baş verdi. Və bu hakimliyin, rəhbərliyin seçilmə məsələləridir, burada toxunur. Və sonra bu müəllifin bu sözünü Şeyx Fovzan şərh eləyir. Deyir ki, heç kəsə icazəli deyildir ki, bir gecə də olsun belə özünü rəhbərdən xali, yəni etiqad eləsin ki, artıq bunun rəhbəri yoxdur. Bunun, belə deyək, imamı yoxdur. İtaət eləmirəm, yəni yoxdur. Bu cür etiqad belə olmaz. Bu məsələni gətirir. Deyir, həzihi məsələ mühimmə ciddən. Şeyx Fovzan deyir ki, bu çox mühüm məsələdir, deyir. İnsana, deyir, icazəli deyil ki, cəmaatdan, müsəlmanlardan ayrılsın və itaət əsasını yerə atsın və hətta etiqad eləsin ki, artıq müsəlmanların rəhbərinə itaət eləmirəm. Və deyir, belə olarsa, deyir, artıq bu insan İslam ipini bir növ boynundan atmış olur. Və bu hədisdə gəlib.
Müstədrəkdə həmçinin gəlib ki, qad xala'a riqbətəl İslam min unuqi. Kim müsəlmanlardan uzaqlaşarsa, müsəlmanların rəhbərlərindən uzaqlaşarsa, artıq deyir İslamın ipini boynundan atmış olar. Bəmənə ənəhu kənə ma'al muslimin və deyir bu nəyə bənzər? Müsəlmanlarla bərabər idi, sonra ayrılır. Və bu haqda həmçinin növbəti məsələlərdə gəlir, burada müəllif buyurur ki, rəhbərə itaat məsələlərindən imamla bərabər, rəhbərlə bərabər həc və həmçinin savaş, cihada gedilir və onunla cümə namazı qılınır. Onun arxasında cümə namazı qılınır, icazəlidir və sonra cümə namazının rükətlərinin sayı haqqında, sünnətlərinin sayı haqqında da burada bir əlavə fayda gətirir. Deyir, ondan sonra, cümədən sonra da 6 rükət qılınır sünnət və hər bir rükətin arasında, hər iki rükətdən bir də salam verilir. Və bunu deyir, Əhməd ibn Həmbəl deyib. Və bu məsələni indi Şeyx Fovzan şərh eləyir. Deyir, imamın səlahiyyətlərindən danışır. Rəhbərin səlahiyyətləri çoxdur deyir. Bu da deyir ki, bu barədə kitablar yazılıb. Rəhbərlər barəsində, rəhbərin səlahiyyətləri haqqında və müəyyən kitabların adlarını çəkir. Bilir ki, Əhkam-ı Sultaniyyə kitabı misal olaraq Mərvadinin, Məvradinin və həmçinin Əhkam-ı Sultaniyyə İbn Əbi Ya'lə Əl-Həmbəlinin kitablarını zikr eləyir. Və deyir, bu kitablar, xüsusi kitablar yazılıb bu barədə, həmçinin fiqh kitablarına da mövcudur. Və deyir ki, ənəhu yətəvəllə salatul cum'a vəl-iydeyn. Müsəlman rəhbər, İslam şəriət ölkəsində, müsəlman rəhbər cümə namazlarını qıldırır və həmçinin 2 bayram namazlarını qıldırır və ya o təyin etdiyi imamlar qıldırır. Həmçinin həc məsələlərinə nəzarət, bu da həmçinin rəhbərə aid olan məsələlərdir. Cihad, kafirlərlə döyüş, rəhbərlə olmalıdır bu, öz başına yox. Və deyir ki, iqamətül cihad fi səbilillah min salahiyyətil imam. İmamın səlahiyyətlərindəndir ki, Allah yolunda cihadı gerçəkləşdirsin. Huvəl-ləzi yəmuru bihi. Odur cihadı əmr eləyən və güc onun əlindədir, yəni həmçinin qoşun onun əlindədir və odur əmr eləyən, odur silahlandıran qoşunu. Vəl-cihadu min salahiyyətil imam və leysə cihad fəv. Yəni, nə tər gəldi də deyir, cihad edilməz. İnsanlar özləri öz başına rəhbərsiz cihad edilməz. Kull mən ərada həmlə silah yaqtul və yəhcum yəqul ənə ucahid. Və deyir, baxırsan ki, deyir Şeyx Fovzan, silah götürür əlinə, gedir, döyüşür və deyir, mən mücahidəm. Nə tər gəldi? Allah yolunda vuruşuram. Deyir, bu cihad sayılmaz. Cihad odur ki, şəriətin qanunlarına, şəriətin qayda qanunlarına riayət olunaraq edilə. Şəriətin şərtləri ilə edilə. Və bu da müsəlman rəhbəri olmazsa olmaz. Müsəlman rəhbərindən xali, öz başına cihad edilməz. Bunun deyir, zərəri xeyrindən daha çoxdur. Zərəri daha çoxdur. Fəl-umur ləhə davabit. Hər bir işdə qaydalar var, deyir. Və cihadın, İslamın ən belə əzəmətli zirvəsi olduğu üçün burada qayda yoxdurmu? Təbii ki, burada da qaydalar var və hər bir şey qayda qanunla edilməlidir. Və bu da deyir, özbaşınalıq burada keçməz, deyir. Biri gəlir, deyir, fəsad əhli gəlir, fitnə əhli gəlir, deyir, iftiraçı, həddini aşmış biri gəlir, insanları sürükləyir, gedirik cihad eləməyə, öz başına nətər gəldi, necə gəldi. Və deyir, biz Allah yolunda cihad eləyirik, həzə yu'təbir min darar. Və bu deyir, İslama ziyan vurur, deyir əslində. Belə adamlar İslama ziyan vurur, müsəlmanlara ziyan vurur, deyir. Və bu da cihad deyil. Çünki şərtlər tamamlanmayıb. Cihadın şərtləri tamamlanmayıb. Və kulli şeyin təcavəzə həddəhu fə innəhu yənqalibu ilə diddihi. Hər bir şey öz həddini aşarsa, əksi gələr. Ziyanı daha çox olur. Yəni, bir şeydə hədd aşılarsa, o şeydə xeyr olmaz. Və bu da hamısı nədir? Həddi aşmaqdan irəli gəlir. Və sonra müəllifin bu sözü, salatul cəmaəti xalfəhum caizə. Onların arxasında namaz qılmaq icazəlidir. Yəni, deyir, ləv kənə indəhum fisk. Yəni, əgər fiskləri olsa, asilikləri olsa bir imamların arxalarında namaz qılmaq caizdir. Bu məsələ nəyə görə toxunur? Özü müəllif
300 neçənci ildə dedim? 326-cı ildə vəfat edib. Qədim alimlərdəndir. Çünki o vaxtlar da belə söhbətlər var idi. Filankəsin arxasında namaz qılaq, qılmayaq. Filankəs fasiqdir, fasiq imamdır, itaat olunur, yoxsa yox. O vaxtlardan bəri bu söhbətlər var. Və deyir ki, icazəlidir namaz bunların arxasında. Hətta onlarda fasiqlik olsa belə və fəinnəhu yusalli xalfəhum liənnə fi salat xalfəhum cəmən lil kəlmə. Çünki namaz insanların, yəni müsəlmanlara bir araya gətirir və həmçinin əgər bir fasiq olarsa, sən o fasiq bir yaxşı işdədirsə, sən onunla bərabər yaxşı işdə olmalısan. Problem yoxdur. Xeyir işdə fasiqdən ol. Şər işdə yox. Şər işdə fasiqdən uzaqlaşırsan. Bir fasiq namaz qılırsa səninlə bərabər, deyəcəksən ki, bu fasiqdir, mən burada qılmıram və yaxud mən onun arxasında qılmıram. Yox. Və ona görə burada həmçinin Osmandan radiyallahu anh gələn rivayəti zikr eləyir müəllif Şeyx Fovzan. Deyir ki, o zaman ki, Osmanı mühasirəyə alırlar, deyirlər ki, ey Osman, filan kəs deyir, cəmaata namaz qıldırır, o xavaric, bidət əhli. Və innəmə huvə imam fitnə, deyir, fitnə imamıdır, deyir. Deyir ki, yəbnə əxi, ey qardaşım oğlu, deyir. Əgər yaxşı iş görürsə, yaxşı iş görün, deyir. Namaz da yaxşı işdir. Pis iş görsələr, onlarla bərabər pis iş görməyin, uzaqlaşın. Yəni, Osman radiyallahu anh onların arxasında, o xavariclərin imamın arxasında namaz qılmalarını icazəli gördü, deyir, problem yoxdur. Və hətta bir kəsdə fasiqlik, sünnəyə müxalif bir əməllər olarsa, onun arxasında namaz qılınar. Və yusalli bə'dəhə sittə rəkət. İndi gəlir bu məsələ. Hansı ki, müəllif burada deyir ki, 6 rükət qılınır cümədən sonra. Bu da yəni sünnət, cümənin sünnətlərindən. Həzə məsələdir fiqhiyyə. Fiqhi bir məsələdir. Fayda olaraq müəllif burada bu fiqhi məsələyə də toxunur. O da cümədən sonra 2 rükət də qılınır, 4 də qılmaq olar, 6 da qılmaq olar. Necə ki, Şeyx Fovzan burada deyir, 2 də var, 4, 6 da var və deyir, İmam Əhmədin məzhəbində 6 gəlib, 6 rükət qılmaq. Və Abdullah ibn Ömərdən rivayət olunur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm cümə namazından sonra 2 rükət namaz qıldı. 2 rükət var. Bu da Müslimdə gəlir. Həmçinin belə bir rivayət var ki, sizdən biriniz cüməni qıldı mı, qılandan sonra yəni, ondan sonra 4 rükət namaz qılsın. Belə bir rivayət də var. Bu da Müslimdə gəlir həmçinin. Və bu hədisləri cəm edərkən, Həmbəli məzhəbi cümədən sonra ən azı 2 və ən çoxu isə 4 rükət nafilə namaz qılmağın sünnət olduğunu deyirlər. Ona görə müəllif də burada Həmbəli məzhəbində olduğu üçün Bərbəhəri, İmam Əhmədin tələbələrindəndir və ona görə deyir 6 rükət. Və istəsə deyir 2 də qıla bilər, 4 də qıla bilər, 6 da qıla bilər, ən azı 2-dir, ən çoxu 6-dır. Və İbn Hüseymin rahimehullah, Şeyx İbn Hüseym deyir ki, mənə görə deyir bu məsələdə daha münasib olan insanın bəzən 2, bəzən 4 rükət qılmasıdır. 6 rükət qılmağa gəldikdə isə İbn Ömərin hədisinin zahiri buna dəlalət edir. Və Allah Rəsulü sallallahu aleyhi və səlləm belə edərdi. Və İbn Teymiyyə rahimehullah buyurur ki, deyir, əgər Allah razı olsun. İbn Teymiyyədən gəlir ki, deyir, əgər məsciddə qılsa 4 rükət, evdə qılsa isə 2 rükət qılması daha müstəhəbdir. Məsciddə 4, evdə 2. Yəni problem yox. Məsələ fikir məsələdir. 2 də qıla bilərsən, 4 də qıla bilərsən, 6 da qıla bilərsən.